Bunu burada Rəfin ya da Günel bir dəfə deyib ki, bizim bəxtimiz yoxdur. Mən bu cümləni bir də demək istəyirəm ki, vallahi billah belədir. Camaata Norveç, İsveç, Almaniya kimi qonşular qismət olur bizə Ermənistan. Bir qəpi xeyirləri yoxdur, amma aranın qatmağa yaxşıdılar. İci-dici doğullarımız Ermənin ağıllarının nəticəsinə qurban gedir. Onların olmayan həqiqətlərə inanmasıdır ki, 30 il qan dayanmır. Dərdə baxın bir dənə. Biz sülh istəyirik, bunlar yox. İndi də Amerikaya sığınıblar. Amerika hansı ölkəyə gün ağlayıbsa, oralar ağlar günə qalıb. Et bilirsiz Amerikadan nə istəyiblər? Bir-bir sizin üçün oxuyuram. 1. Azərbaycana silah tədarüki və onların alınmasının maliyyələşdirilməsi dayandırılsın. 2. Azərbaycanın neft və qaz ixracına embargo qoyulsun. Əbşevə heç bir müttəfiqi, xüsusilə də Avropa İttifaqı Azərbaycandan enerji almasın. 3. Türkiyə və Azərbaycan silahlı qüvvələrinin hərəkətləri haqqında davamlı kəşfiyyat məlumatı verilsin. 4. Azərbaycan hökuməti və onları silah və komponentlərə təchiz edən şirkətlərə sanksiya tətbiq edilsin. 5. İsrailin Azərbaycana müasir silahların satmasını dayandırmağa məcbur edilsin. Qəpiq qalsa simitkə də götürərsən. Görürsüz bunlar necə anormaldır? Amerika qərb sərvəti olan Azərbaycanı, problemdən başqa heçsəy olmayan Ermənistana dəyişər. Buna kim inanar? Dünənən Twitterdə No Pelosi həştagı yenidən gündəm olub. Azərbaycanlılar olaraq Ermənistanda özünü sıxıb, göz yaşı tökən Pelosi-nin gözünə soxurduq ki, bizə aqressor deyirsən. Al sənə Gəncə, Tərtər, -tər, Bərdə, Xocalı fəcialəri. Bunları eləyənlər sənin çiğin çiyn-çiynə dayandığın adamlardır. Bizim səfirlik etdiyi hücumları da görmür Pelosi xanım? O ki 92-də olmayıb ki, Ojan olub. Videosuna baxanda görünür, erməni kimdi, biz kimiyik. O boyda qapını və qarşısında yaranan izdihamı tək saxlayan qardaşımız. Belələrin qarşısını almaq üçün polis orada halında gəzir. Bizim səfirlikimizdə bir igidimiz bəs eləyib. Pelosinin WhatsApp-ına bunu göndərin, baxsın ki, ermənilər Avropada özünü necə aparır. Nə isə danışdıqca adam hesablaşır. Hələ təzə xəbər də var. Şəhidin yasında pul yığıblar, sonra bu yığılan pulu kim çogurur? Polis tamamilə məsələni nəzarətə götürüb. Yasa pulsuz gətirilən samavara, stol-stula görə şəhidin qardaşına pul alıblarmış. Onu da istu açılıb geri qay tərburlar pulu. Bu nə hərəkət də axı? Atasız, anasız olan oğlana niyə belə eləyəsən axı? O adamı rahat buraxın. O bilmir öz acısını çəkinsin yoxsa bu söz-söhbətən dərdinə. Gedib evindən yığılmış pulu oğurlamaq nə demək idi? İndi o adam təpelanda nə açıqlama verəcək? Nə deyəcək? Çox maraqlıdır. Yəni kameranın qarşısında nə danışacaq? Bu boyda hadisələrin fonunda təbii ki, öz könə söhbətlərimiz də bitmir. Məsələn, Sumqayıtda direktorun müəllimlərdən pul istəməsi ilə bağlı səs səhib. O səsi qoyuram bulaşsın. Övətli müəllimlər sabahamı bir nəfər kimi. İşdə olur təchizli məktəbin, yəni ucuq sökük yerlərini 4-5 gün ərzində təmir eləməli. Buna görə sabah həm bir nəfər kimi 50 manat pul gətirir. Başa düşmürəm, bizdə məktəblər özəldir ki, bunu dövlət düzəldir baxır. Müəllimlər niyə pul yığmalıdır? Artıq məsələ böyüyüb. Abşeron Xızır Regional Tədris Mərkəzində araşdırmalar başlayıb ki, görəy bu nə məsələdir ki, dövlətin əvəzinə müəllimə həll elətdirmək istirir direktor. Avvəllər vardı, adama bir nizam edən süpürgə pulu yığırdılar. Deyəsən o işi indi böyüdüblər. Ya, siz Allah qutarın, elə bir müəllim milyon maaş alır, gətirib sizə də versin. Hələ tam bizlik xəbəri deməmişəm. Həbsdəki oğluna narkotik keçirən ata saxlanılıb. Ba, görürsünüz nə fədakâr atalar var? 3 saylı istintaq təcridxanasına dibindən narkotik keçirdirmiş. Bu yaşayışdır. Mənim o ataya əslində yazığım gəlir. Hər ata oğulu qarşısında öhdəliyi var, ya, amma da belə də yoxdur. Belə ata oğul münasibəti olmaz olsun. Bir də Azərbaycanda hər gün baş verən şeyin dəhşətçisi bu gün oldu. Plüs su daşıyan yük maşınına girib Nəticədə sürücü də sərnişin də dünyasını dəyişib. Qardaş, bu priuslar bu xalqı qırıb öldürəcək. Nə olar, buna bir nəfər çare qılsın. Bu taksi şirkətləri necəsə tənzimlənsin. Kim istəyir maşını götürür, günü 20 manat asırır. Təbii ki, amiyə aid deyil. Amma çox qabağında ki, çoxluq təşkil edir, təhlükəyə sürənlər. Problem Priusdadadır elə. Sadəcə qiymətinə və iqtisadına görə ən uyğun maşındır taksiyə. Ona görə həm o maşındadır. Problem hər maşını sürə bilməyən, taksi işləməyə uyğun olmayan adamın bu işdə işləməsidir. Bilmirik bu düşmənin fitnəsindən qorunaq, yox da ki, gündəlik gedişlərini doldurmağa çalışan Priuslardan. Düşmənin yıxa bilmədiyi insanlara Toyota da heç nə deyə bilməz sözsüz ki. Amma yenə də siz bu işə bir dənə əncam çəkin. Mən getdim.